Müəllimlərimizi tanıyaq və tanıdaq rubrikası təqdim edir. Bugünkü müsahibimiz Bakı Avrasiya Universitetində uzun illərdir pedaqoji fəaliyyətlə məşğul olan, Azərbaycan elminə, təhsilinə, mətbuatına dəyərli töhfələr vermiş alim pedaqoq professor Ədalət Tahirzadədir. Bugünkü söhbətimizdə onun elmi baxışları, pedaqoji yanaşması, eyni zamanda Bakı Avrasiya Universitetində təhsilin keyfiyyəti haqqında məlumat alacağıq. Xoş gördük Ədalət müəllim. Xoş gününüz olsun. Elmi yaradıcılığınızda son vaxtlar hansı yeniliklər var? 1920-ci ilədək ali məktəblərdə oxumuş Azərbaycanlılar adlı kitabı ortaya qoyduq. Ona görə elədik ki, 1921-ci ildə Azərbaycanın təhsil komissarı, yəni təhsil naziri Dadaş Bünyadzadə demişdi ki, Azərbaycanda cəmisi biz hesabladıq 62 nəfər ali təhsilli adam var. Və bu bizim millətə qarşı əlbəttə bir atılmış iftira idi və biz bunu aradan qaldırmaq istədik. Yenə dedim 800-ə yaxın bizim artıq əlimizdə arxiv sənədləri ilə var və millətimizin üzərinə atılmış bu çirkabı iftiranı biz təmizlədik. Siz Azərbaycan dilinin tarixi və milli yaddaşla bağlı tədqiqatlar aparan bir alim kimi bugün dilimizin hansı təhlükələrlə üz-üzə qaldığını düşünürsünüz? Ümumiyyətlə dilimizin təhlükələrlə üz-üzə qaldığını düşünmürəm. Amma dilimizdə narahatlıq doğuran meyillər var. Onlar haqqında düşünürəm. Çünki dilimiz güclü dildir. Əsrlərin sınağından, minillərin sınağından çıxıb gəlmiş bir dildir və o yaşayıb indiyə qədər, bundan sonra da minillər yaşayacaq. Amma bugün müasir mərhələdə dilimizin durumunda həyəcan doğuracaq məqamlar var. Sabit orfoqrafiyanın olmaması o dildə əlbəttə ki, dilin nüfuzunu aşağı salır. Təəssüf ki, bizim bu saat mətbuatda, televiziyada dilimiz sürətlə korlanır. Varvarizmlər başqa dillərdən alınmış, ehtiyac olmayan sözlərlə korlanır. Xalqın içərisindən, dialektlərimizdən, sonra klassik ədəbiyyatımızdan sözlər götürüb orfoqrafiya lüğətinə salmaq lazımdır. Növbəti sualım budur ki, Bakı Avrasiya Universitetində təhsilin keyfiyyətinin artırılması üçün hansı addımların atıldığını qeyd edə bilərsiniz? Bakı Avrasiya Universiteti deyəndə bu uzun illəri, ən azı 30 ili əhatə eləyir. Bakı Avrasiya Universitetinin demək olar ki, yarandığı gündən burada müəllim işləyirəm və bu müddətdə təhsilin keyfiyyəti qat-qat artıb. Biz elə dərs keçməliyik ki, tələbə həyata atılanda o biliklə, o savadla, necə deyərlər, özünə çörək qazana bilsin. Elə şeylər də var ki, onlar arzu olunan səviyyədədir. Beynəlxalq, universitetin beynəlxalq əlaqələri çox güclüdür və çoxlu seminarlar keçirilir, beynəlxalq seminarlar keçirilir və bu tələbələrlə yanaşı eyni zamanda müəllimlərin də səviyyəsinin təbii ki, artmasına səbəb olur. Müəllim nə qədər güclü olsa, tələbə də o qədər güclü olacaq. Və texniki təminat baxımından da bütün demək olar ki, otaqlarımız hamısı bilgisayarlarla təmin olunub. Ondan sonra elektron lövhələr, yazı lövhələri gəlib. Otaqlar var. Kitabxanamız bugün, indi sizdən oturmuşuq biz kitabxanamızda. Kitabxanamız olduqca zəngindir. Həm yazılı kağız kitablarımız var, həm elektron kitablarımız var və tələbələrin istədikləri şəkildə istifadə eləmələri mümkündür. Mən qürurla deyə bilərəm ki, və bu universitetin müəllimi olmaqla mən fəxr eləyirəm, qürur duyuram. Təşəkkür edirik Ədalət müəllim. Vaxt ayırıb suallarımızı cavablandırdığınız üçün minnətdarıq. Siz sağ olun. Sağ olun.